Hər vaxtınız xeyir sevimli öyrəncilərim. Bugün sizlərlə ədədi ardıcılıqlar və silsilələr mövzusu ilə tanış olacağıq. Natural ədədlər çoxluğunda təyin olunmuş funksiyaya ədədi ardıcılıq deyilir. Məsələn, ekranda gördüyünüz bu ardıcılıqlar ədədi ardıcılıqlardır. Yəni, ədədi ardıcılıqlar bir-birindən hədləri bu və ya digər formalarda fərqlənirlər ki, indi onlar haqqında danışacağım. Ardıcılığı təşkil edən ədədlərə onun hədləri deyilir. Ardıcılığın hər hansı həddindən başlayaraq, hər bir həddini özündən əvvəlki bir və ya bir neçə həddə ifadə edən düstura rekurent düstur deyilir. Ki, bunun haqqında da geniş danışacağım. Diqqət yetirin bu ardıcılığa, Fibonacci ardıcılığı. Hər bir hədd özündən əvvəlki iki həddin cəminə bərabərdir. Baxın, 2 birindən birin cəminə bərabərdir. 3 birindən 2 cəminə bərabərdir. 5 2 ilə 3-ün cəminə bərabərdir. 8 3 ilə 5-in cəminə bərabərdir və s. Və ardıcılığın 8-cidən sonra 8-ə qədər təqribən 8-cidən sonra daha belə deyək də dəqiqliklə sonrakı həddi əvvəlki həddə böldükdə təqribən 1,61 alınır. Buna deyəcəyik qızıl nisbət. Siz qızıl nisbət haqqında, Fibonacci ardıcılığı haqqında internetdə araşdırma aparsanız, həyatınızda çox mühim rolu olan bir ardıcılıqla orada tanış olacaqsınız ki, bunu artıq mən burada sizə belə deyək də nümayiş elətdirməyəcəm, amma internetdə, YouTube-da siz vursaz Fibonacci ardıcılığı və yaxud da ki, qızıl nisbət haqqında çox geniş məlumatları vardır. Orada tanış olacaqsınız. Yaxşı. Ardıcılığın növləri hansılardır? Diqqət yetirsəz, ardıcılığın növləri monoton artan, monoton azalan, sabit və ya stasionar ardıcılıq. Monoton artan nədir? İkincidən başlayaraq hər birə özündən əvvəlki həddən böyük olarsa, belə ardıcılıq monoton artan ardıcılıqdır. Ekranda gördüyünüz kimi 9, 14, 19, 24 və s. İkincidən başlayaraq hər birə özündən əvvəlki həddən kiçik olarsa, belə ardıcılığa monoton azalan ardıcılıq deyilir. 81, 74, 67, 60 və s. Bütün həddləri bərabər olan ardıcılığa sabit ardıcılıq və ya stasionar ardıcılıq deyilir. Fikir verin, hər bir həddi eyni bir ədəddirsə, buna deyilir stasionar ardıcılıq və yaxud da sabit ardıcılıq. Diqqət etirsəz belə bir ardıcılığa, buna deyilir rəqs edən ardıcılıq. Yəni, nə artandı, nə azalandı. Gəh artır, gəh azalır. Fikir verin, 4-2, 4-2, 4-2 və yaxud da 9-1, 9-1, 9-1 və s. Rəqs edən ardıcılıq, sabit və ya stasionar ardıcılıq, monoton azalan və monoton artan ardıcılıqlar ki, biz sizinlə bu ardıcılıqların iki növü ilə ədədi silsilə və həndəsi silsilə ilə tanış olacaq. Ədədi silsilə nədir? İkincidən başlayaraq hər bir həddi özündən əvvəlki həddlə eyni bir ədədin cəminə bərabər olan ardıcılığa ədədi silsilə deyilir. Misal üçün, 3, 6, 9, 12, 15 və s. Fikir verin, sonra gələn hədd əvvəl gələn həddən eyni qədər fərqlənir. Yəni, ardıcılığın həddləri 3-3 artır və yaxud da ekranda gördüyünüz kimi 4, 8, 12 və s. Bir-birindən 4-4 fərqlənir. 5-də 1, 5-də 2, 5-də 3. Ardıcılığın hədləri bir-birindən eyni qədər, 5-də 1 qədər fərqlənir. Demək, əgər sonra gələn ədəd əvvəlki ədəddən eyni qədər fərqlənirsə, bütün ardıcılığın hədləri arasındakı fərq eynidirsə, buna deyəcəyik ədədi silsilə. Həmin fərqə deyəcəyik silsilə fərqi. Əgər silsilə fərqi müsbətdirsə, yəni sonra gələn ədəd əvvəl gələn ədəddən böyükdürsə, bax, necə monoton artan, monoton azalan
ardıcılıqlar haqqında danışdıq. Əgər sonra gələn ədəd əvvəl gələn ədəddən böyükdürsə deyəcək, silsilə artandır. Silsilə fərqi mənfidirsə, yəni sonra gələn ədəd əvvəl gələn ədəddən kiçikdirsə deyəcək azalandı. D bərabər 0 olduqda, yəni eyni olduqda isə sabit ardıcılıq deyəcək. Ədədi silsilənin eninci həddinin distro. Baxın, burada verilibdir. Və yaxud da biz onu bu cür də yaza bilərik. A-n bərabərdir. A-1 üzərinə gəl, n çıxılsın, 1 vurulsun da. Baxın, burada göstərəcəyim düsturları. Demək, A-n bərabərdir. A-1 üzərinə gəlsin, n çıxılsın, 1 vurulsun da. Ədədi silsilədə n-ci həddin tapılışıdır. Tapılış düsturudur. Necə yadda saxlayaq ki, D-nin əmsalı nə olacaqdır? Baxın, bu ikisinin indeksləri fərqi olacaq D-nin əmsalı. Misal üçün, A5-i mən A1-li ifadə edirəm. Üzərinə gəl, 5-dən 1-in çıxıram, 4-də. A5-i A7-li ifadə edirəm, 5-dən 7-sin çıxıram, mənfi 2. Çıx, 2-də. Yəni, tək biz A5-i A1-li ifadə etmirik, istənilən hədlə ifadə edə bilərik. Və yaxud da ki, A5-i A10-la ifadə edirəm. Çıxılsın, çünki 5-dən 10-u çıxıram, mənfi 5, çıxılsın 5-də. Və yaxud da A1-i A7-li ifadə eləmək istəyirəm. 1-dən 7-sini çıxıram, mənfi 6-də. Onda eyni bir həddi, tutaq ki, A6-nı, gəlin, A1-li ifadə eləyək. 6-dan 1-in çıxıram, üzərinə gəl 5-də. 6-nı A4-li ifadə eləyirəm. Üzərinə gəl, məndən qabaq özünüz fikirləşin, neçə olacaq? 6-dan 4-ün çıxıram, 2-də. 6-nı A5-li ifadə eləsəm, elə üzərinə gəl, 1-də. 6-nı A7-li ifadə eləsəm, onda çıx yazacam, çünki 6-dan 7-sini çıxıram, mənfi 1-də. 6-nı A15-li ifadə eləsəm, çıxılsın, 9-də. Yəqin ki, bunlar arasındakı qanuna uyğunluğu bildiniz. İndi D nə idi burada? Ədədi silsilədə silsilə fərqi idi. A6, A1 nə idi bəs? Hədlər. Tutaq ki, biz necə yazdıq? 3-dür, 6-dır, 9-dur, 12-dir və s. Arcılığın hədləri, baxın, bu cür göstərilir. Birinci həd, ikinci həd, üçüncü həd, dördüncü həd, A-n formasında qarşınıza çıxa bilər, X-n formasında, B-n ardıcılığı, C-n ardıcılığı, yəni istənilən bir hədlə ifadə oluna bilər, hərflə ifadə oluna bilər. Misal üçün, A1-imiz 3-dür, A2-imiz 6-dır, A3-imiz 9-dur, A4-imiz 12-dir. Tutaq ki, A-n-imiz burada 3-n-dir və s. Belə bir göstərəcəyik. Demək, A1-lər, A2-lər, A3-lər oldu hədlər. Baxın, bu 1, 2, 3 olacaq. İndekslər, ədədi silsilə və yaxud da ki, ardıcılığın hədlərinin indekslərdir. Həmin indekslər natural ədəddir, ən daxildir böyüyənə. Yəni, hədlər natural ədəd, hədlərin indeksləri natural ədəd olmalıdır. Yəni, mənfi 1 kimi olma şansı yoxdur. A və yaxud da 2-də 1 kimi olma şansı yoxdur. Başlayır, A1, A2, A3, A4 və s. N-ci həddimiz olacaq A, N-dir. Tutaq ki, A1-imiz 4-dür, B-imiz 5-dir. Bəs A3-ümüz neçədir? A3-ü A1-li ifadə eləsəm, üzərinə gəl, 3-dən 2-sini çıxıram, 2-dədir. Bu bərabərdir, 4, üzərinə gəl, 2 vur 5, 14. 6-nı A3-lə ifadə eləyirəm, A3 üzərinə gəl, 6-dan 3-ün çıxıram, 3-də. Bu da bərabərdir, A3-ümüz 14-dür. 3 vurulsun 5, bu da bərabərdir 29. Mən 6-nı A1-lə də ifadə edə bilərəm. Üzərinə gəlsin 5-də. Bu da bərabərdir. A1-imiz 4-dür. Üzərinə gəl. 5 vurulsun, B-imiz də 5-də. Bu da bərabər 4 üzərinə gəl 25, 29. Yəni, ikisində də eyni cavab alınacaq. Sadəcə olaraq, həmişə çalışın, özünə yaxın hədlə ifadə edin. Və yaxud da A9 3-dür. Sizsə fərqi mənfi 2-dir. Bəs A1 və A20 neçədir? A1-i A9-la ifadə eləsəm, indeksləri fərq edir. Mənfi 8, çıx 8-də yazacaq. A9-umuz 3-dür,
Çıx 8 vurulsun mənfi 2. Yəni 3 üzərinə gəl 16. O da 19'dur. A20'ni 10'a yaxın olan A9'la da ifadə edə bilərik. A1'le de ifadə edə bilərik. Bu artıq sizin seçiminizə bakalıbdır. A9'la ifadə etsəm, üzərinə gəl 20'dən 9'un çıxıram. 11'də A9'umuz 3'dür. D'imiz mənfi 2'dir. Bu da bərabərdir. 3 çıxılsın 22. Yəni mənfi 19'dur. Dedik ki, ayın düsturumuz A1 üzərinə gəl. N minus 1 vurulsun D düsturudur. İndi D'nin tapılışı D. A'nın minus A'ın bölünsün N minus M düsturu ilə hesablanır. Sizsə fərqini tapanda 2 ədədi çıxırıq və bölürük onun indeksləri fərqində. Misal üçün, A5, indi bunun daha kısa versiyasını deyəcəm sizə. A5-imiz 4'dür. Tutaq ki, A7-imiz 20'dir. Və sizsə fərqi nədir? D bərabərdir A7-di. Çıx A5 yazmışamsa, məxrəcdə 7 çıx 5 yazacağım. Əgər A5 çıx A7 yazmışamsa, onda məxrəcdə 7 çıx 5 yazmalıyam. D bərabər, tutaq ki, birinci versiyayla işləyirəm. A7-imiz 20-dir, A5-imiz 4-dür, bölünsün 7 çıx 5. Yəni 16 bölünsün 2, bu da bərabərdir 8-dir. Və yaxud da ki, ən qısa versiya, indi deyəcəyim qaydanı tətbiq edin. Əslində, ikisi də eyni qapıya çıxar, fərqi yoxdur. Sadəcə olaraq, belə bir tık daha az işləyirsiniz. İndeksləri fərqi olur D-nin əmsalı. Tamam, tutaq ki, sizə verilibdir. Elə A5-imiz 4-dür, A7-imiz 20-dir. Bizə sizlə fərqi soruşulur. Bu ikisinin indeksləri fərqi eləyir 2-dir. 7-dən 5-in çıxıram. Bərabər eləyirəm. Əgər ki, 7-dən 5-in çıxıb, D-nin əmsalında yazmışamsa, onda 20-dən də 4-ün çıxıram. 16, D də bərabərdir 8. Və yaxud da ki, A12 9-dur, A7-imiz 24-dür. İndi neçədə bərabərdir yazmalıyıq? İndekslər fərqi neçə edirsə o. 12-dən 7-sini çıxıram, 5-də, 9-dan da 24-ün çıxıram. Bərabərdir mənfi 15, D də bərabərdir. Mənfi 3-dür. Demək, indeksləri fərqi olur D-nin əmsalı. Əgər 12-dən 7-sin çıxmışamsa, sağ tərəfdə də 9-dan 24-dən çıxıb yazacağım. Sonra da bölürsünüz. Yekun cavab olur D-nin qiyməti. N nə idi? A-in bərabərdir. A1 üzərinə gəl. N-1-dəki, baxın bu N. Nəyin göstəricisidir? Hədlərin sayının. Dedi ki, bu arada N natural ədəddir. İndi sayın tapılışı. N bərabərdir. A'ın minus A1 böldü. Üzərinə gəl 1. Əslində, birinci düsturdan tapılışdır. Sadəcə olaraq bunu sözünə bir neçə dəfə dedikdən sonra beyninizə kodlanacaqdır. Yəni, ixtiyari olaraq düstur yadınıza düşəcəkdir. Sondan başlanğıca çıxırıq. Bölürük sizlə fərqinə. Üzərinə 1 gəlirik. Oldu hədlərin sayı. Bir dəfə də təkrarlayırıq. Hədlərin sayını tapmaq üçün sondan başlanğıcı çıxırıq, bölürük sizlə fərqinə, üzərinə bir gəlirik. Misal üçün, bir-bir ardıcılıq verilibdir. Demək, 2-dir, 4 olsun, 4-dür, 8-dir, 12-dir və s. Bir də olsun 104. Bir-bir ardıcılığın neçə həddi vardır? Məndən en soruşulursa, düsturumuz necə oldu? Ayın çıxa bir, bölünsün B, üzərinə gəl 1. İndi 4 birinci əddiydi. Bax, göstərdik, A1 4-dür, A2 8-dir. Bu sonuncu ki var, o bilmədiyimiz, o A1-dir. A1-dir, bərabərdir 104-də. Birinci sizlə fərqini tapıram. D bərabərdir, çünki indeksləri fərqi edir D-nin əmsalı. 8-dən də 4-ün çıxıram, elə 4. Gətir, burada düsturda yerinə yazıram. Sondan, yəni 104-dən, birinci həddə çıxıram, 4-ü bölürəm sizlə fərqinə, üzərdə 1 gəlirəm. 104-dən 4-ü 100, 4-ə böldük 25, üzərdə də 1 gəlirik 26. Və yaxud da ki, 9, 18 və s. 999. Belə bir ardıcıllığın neçə həddi vardı? Birinci həddi 9-dur. Ədədi sizlədi bu arada. İkinci həddi 18-dir. Bir-birinə neçə fərqlənirsə, o cür də tapa bilərsiniz sizlə fərqini. D bərabərdir.
A2 çıx, A1. Baxın, indeksləri fərqi olur dəyərin əmsalı. İndeksləri fərqi 1-dir. Da, 1-1-2 yazmırıq da qarşıda. Bu bərabərdir. 18-dən 9-un çıxdım, 9-dur. Ayrımız da burada 999 rol oynuyor. İndi N-in tapılışı. Dedik, N bərabərdir. Sondan başlanğıca çıxırıq. Bölürük silsilə fərqinə. Üzərinə 1 gəlirik. O sözü bir neçə dəfə dedikdən sonra avtomatik düstur yadınızda qalacaqdır. 999-dan çıxıram 9-un, bölürəm 9-a, üzərinə 1 gəlirəm. Bu bərabərdir. Demək, 999-dan 9-un çıxdım. 990, bölək 9-a, üzərinə 1 gələk. 1 eləyir 110, üzərinə də 1 gəlirəm. Cavab 111 həddi vardı. İndi, ədədi silsilədə ardıcılığın həddləri üçün düsturlarımız. Baxın, ikincidən başlayaraq hər bir ədəd özü ilə qonşu həddlərin ədədi ortasıdır. Yəni, bax, tutaq ki, A5 bərabərdir. Özünə qonşu olan bir A4-dür, digəri 6-dır. A4 ilə 6-nın cəminin yarısı. Və yaxud da ki, A7-yə qonşu olan bir 6-dır, digəri A8-dir. Bölünsün 2. Və ikincidən başlayaraq hər bir ədəd özü ilə eyni məsafədə duran hədlərin ədədi ortasıdır. Baxın, eyni məsafədə duran hədlərin ədədi ortasıdır. Bunu necə fikirləşin? İstər eyni məsafədə duran, istər də ona qonşu olanlarla necə tez ifadə edərəm? Əgər AN bərabərdir, AM üzərinə gəlinsin, AK böl 2 yazmışamsa, onda N bu şərti ödəməlidir. M ilə K-nın cəminin yarısı. Yəni bu indeksler cəminin yarısı solda duran həddin indeksini verməlidir. Misal üçün, tutaq ki, A9 bərabərdir. A8 üzərinə gəlinsin, A10 bölünsün ki yazırıq. Düzdür mü? Baxın, 8 ilə 10-un cəminin yarısı 9 eləyir. Yəni, indeksləri cəminin yarısı nə edirsə, həmin həddə bərabərdir. Bu tək 2 hədd üçün keçərdir dayıla. N sayda hədd üçündə, əgər ki, indeksləri cəminin yarısı onların sayına bölünürsə, misal üçün, A1 üzərinə gəl, A2 üzərinə gəl, A3 üzərinə gəl, A4 üzərinə gəl, A5. Bölürəm. Bunun indeksləri cəminə. İndeksləri cəmi görək neçə eləyir? 1, 3, 6, 10, 15. 15 sayı etibarilə 5-ə bölünürmü? Bölünür. 15-i 5-ə böləndə 3 eləyirmi? Bu da bərabər deyilə A3-ə. Və yaxud da ki, A2, A4, A6, A8, üzərinə gəl A10. İndeksləri cəmini topluyuram. 10, 20, bu da 30. 30 bölünür mü sayı etibarilə? 5 dənədir 5-ə. Bölünür, o da düşür 6. İndi bunun qısa versiyasında izahat verək. Tutaq ki, A4 üzərinə gəl A8 bərabərdir. İndeksləri cəmi elədir 12. 2-yə bölünür, çünki 2 dənə həddi. 2-yə bölünürsə 2, 2-yə böldüm 12-nə 6, deməli bu 2, 6 deməkdir. Və yaxud da ki, A4, 6, üzərdə gəl A8 bərabərdir. İndeksləri cəmi eləyir 18. 18 sayı etibarı ilə 3 dənədir. 3-ə bölünür mü? 2 bölünür. 3, 6. Və yaxud da A1 üzərinə gəl A5, üzərinə gəl tutaq ki, A7, üzərinə gəlinsin A8 bərabərdir. Baxıram, görüm, buradakı biri də olsun, bir dəqiqə, 8 olmasın, 9. Buradakı hədləri topluyuram. Baxdım ki, 10 burada, 12 də burada elədi 22. 22 4-ə bölünmür, düzdür mü? Onda cüt-cüt qruplaşdırıram. Bu ikisini bir qruplaşdırıram. Fərq yox da, cüt-cüt istənilən birini qruplaşdıra bilərsiniz. Onda A1 ilə A5-in yerinə yazaram, indeksləri cəmi 6-dır. Yarıya bölürəm, 2A3 üzərinə gəl. Bu ikisinin indeksləri cəmi eləyir 16. Yarısı 8-dirsə,
2A8, bu da bərabərdir. 2 vurulsun, A3 üzərinə gəl A8. Yəni, bu cür sadələşdirdik. Və yaxud da sizə verilə bilər ki, ədədi silsilənin ilk 10 həddindən tək yerdə duranların cəmi 40-dır. İlk 10 həddən tək yerdə duranlar A1-dir, A3-dür, A5-dir, A7-dir və A9-dur. Bərabər də tutaq ki, 40-dır. Cüt yerdə duranların cəmi, cüt yerdə duranlar A2-dir, A4-dür, A6-dır, A8-dir və A10-dur. Bərabər tutaq ki, 60-dır. Bizə deyər, silsilə fərqini tapın, deyini tapın. Diqqət yetirin, birincinin indeksləri cəmindən ziyadə, necə, yəni onları toplamadan daha da, belə deyək də, asan versiyayla daha tez taparam. Baxın, görün, indekslər bir-birindən eyni qədər fərqlənirmi? Baxın, 2 vahid, 2 vahid, 2 vahid, 2 vahid və ardıcıldır. Bu dediyim qayda tək saydalar üçün keçərlidir. Əgər ki, indekslər bir-birindən eyni qədər fərqlənirsə, ardıcıldırsa, tək saydadırsa, ümumi cəmi bölsə saya, tapasız ortadakı hara düşür ona. Onu tapasız. Yəni, buradan A5-i tapacağım. Say etibarilə 5 dənədir. 40-ı böldüm 5-ə, 8. Fikir verdinizmi? Daha tez tapılır. Burada da 2, 4, 6, 8, 10. Baxdım, eyni qədərdir. Yəni, indekslərin özü ədədi sizlə təşkil edir. Ümumi 5 dənə həddim var. 60-ı 5-ə bölürəm. Tapacağım orta hara düşür onu. 6 da bərabər. 65-ə böldüm 12. Artıq buradan deni tapmaq asandır. İndekslər fərqi də deninin əmsalıdır. 6-dan A5-i çıxanda, baxın 6 çıx A5 bərabərdir. 12 çıx 8. İndeksləri fərqi 1 də eləyir. Deyimiz oldu. 4. Bu da oldu sizsə fərqi. Və hətta bu qəbula düşən suallardan biridir. Birinci qruplar üçün. Burada soruşulurdu bir də. Birinci həddi tapın. Yəni A1-i tapın. Biz deni tapandan sonra A1-i istənilən bir həddindən ifadə edə bilərik. A5, indi məndən qabaq özünüz fikirləşin, görün, toplama mı olacaq, çıxma mı olacaq? 1-dən 5-in çıxırıq. Çıxılsın 4-də. A5-imiz 8-dir. 4 vurulsun 4. 8 çıx 16. Bərabərdir mənfi 8-dir. Əgər ədədi silsilədə belə bir xassə vardır. İndeksləri cəmi bir-birinə bərabərdirsə, baxın, ayın plus ayın bərabər ayıl plus aka şərti də doğru olacaqdır. İndeksləri, solun indeksləri cəmi, sağın indeksləri cəminə bərabərdirsə, baxın, onda hədlər cəmi də bir-birinə bərabərdir. Misal üçün, tutaq ki, A4 üzərinə gəl A8 bərabərdir. A2 üzərinə gəl A nə yaza bilərəm? Baxıram, bu ikisinin indeksləri cəmi eləyir 12. 12-dən ikisini çıxıram, deməli A10 yazacaq. Və yaxud da ki, A9 üzərinə gəl A20 bərabərdir A8 üzərinə gəl, burada A neçə yazılacaqdır? İndeksləri cəmi 29 eləyir. 29-dan 8-ini çıxıram, A21 yazacaq. Və yaxud da ki, A4 üzərinə gəl A7 bərabərdir A1 üzərinə gəl 12-dirsə, A neçə? 12-yə bərabərdir. Bu ikisinin indeksləri cəmi 11-dir. 11-dən 1-in çıxıram. Deməli, A10 12-yə bərabərdir. Belə bir misala baxaq. Ədədi silsilənin 9-cu həddini tapın. Baxırıq, 1-ci həddi mənfi 5-dir. 2-ci həddi mənfi 8-dir. İndeksləri fərqi denin əmsalı oldu. Mənfi 8-dən də mənfi 5-in çıxıram. Bu da mənfi 3-dür. İndi 9-cu həddin deyəndə, A9-u deyəndə, tutaq ki, A1-lə də ifadə edə bilərik, hətta ona yaxın olan A4-lə də ifadə edə bilərik. Tutaq ki, A1-lə ifadə eləsəm, üzərinə gəl, 9-dan 1-in çıxıram, 8-dədir. A1-imiz mənfi 5-dir, D-imiz mənfi 3-dür, bu da bərabər mənfi 5, çıxılsın 24. Mənfi 29. Cavab D variantı. Və yaxud da belə bir misala baxırıq. Birinci həddi mənfi 1-dir. İkinci həddi mənfi 4-dür. Bizə soruşulur 14-cü həddini tapın. İlk öncə silsilə fərqini tapırıq. A2 çıxılsın A1. İndeksləri fərqi 1-dir deyə
Elə D bərabərdir yazacağıq. Mənfi 4 çıx, mənfi 1. Bu da eləyir, mənfi 3. İndi A'nın 4'ü ona yaxın IQ ilə ifadə eləsək, indeksləri fərq eləyir 12-də. Bu da bərabərdir IQ-miz mənfi 4'dür. 12 vurulsun mənfi 3. Bərabərdir mənfi 4 çıxılsın 36. Bu da bərabərdir mənfi 40'dır. Ədədi silsilədə ilk en əddin cəmi, yəni SN bərabərdir. Silsilənin hədlərinin cəmi SN ilə göstərilir. Bir, birinci və axırıncı hədlərin cəminin yarısını vururuq hədlərin sayına. Yəni bir düsturu budur. Birinci və axırıncı hədlərinin cəminin yarısını vururuq hədlərin sayına. Digəri, SN bərabərdir 2A1. Üzərinə gəl. N minus 1 vurdu. Böl 2 vurulsun N düsturu ilə hesablanır. Baxın, gəh birinci, gəh ikinci düsturu səmrəli olacaq misal əllərimizdə. İkisini də bilməliyik. Yəni ki, bir üçüncü düsturda deyəcəm. Əslində, ikinci düstur birincinin, elə ikincini birinci ilə ifadə eləmək olar. Baxın, sizcə, A-N elə bu deyilmi? A1 üzərinə gəl. N çıx 1 vurdu. A1 ilə bu A1-i toplayan da olur ki A1. Bir də üzərinə gəl, N minus 1 vurdu. Böl 2 vurulsun N. Əgər ki, birinci ədə və silsilə fərqi ilə ifadə edirsə bu düsturdan, yəni ikinci düsturdan, birinci və axırıncı ədləri ilə ifadə eləmək istəyirsə onda birinci düsturdan istifadə eləyəcək. İndi bir üçüncü düsturu deyəcəm ki, burada çox diqqətli olun ki, indi o beyniniz onu mənimsəsin. Bunu indeksə tək olan cəmlər üçün tətbiq eləyəcəyik. İndeksi 1 artıracaq. 2K plus 1-i 1 artırdıq. Böləcəyik 2-yə. Vuracaq hədlərin sayına. 2K plus 1-ə. İndi bu cür düstur kimi yazanda bir balaca belə deyək də anlaşılmazlıq olur. Onu nümunə kimi göstərəcəm, sizə aydın olacaq. Gəlin birinci hal üçün nümunə yazaq. Tutaq ki, S9 nəyə bərabərdir? Birinci və 9-cu hədlərin cəminin yarısını vururuq hədlərin sayına. İkinci düsturlu ifadəsi 2A1. Üzərinə gəl. 1 vahid az 8-də böl. 2 vurulsun 9. Üçüncü düstur vasitəsi ilə S9 bərabərdir. İndeksi 1 artdı. Oldu 10. Böldüm 2-yə. Oldu 5. Vurulsun 9. A5 vurulsun 9 deməkdir ki, bir çox misalın əlində çox qısa qayda, belə deyək, çox tez vaxtda işləyəsiniz bunu. Bir neçə versiyanı yazaq yenə. Tutaq ki, S14-ü ancaq ikisi ilə ifadə edə bilərik. Birinci və axırıncı hədlərin cəminin yarısını vururuq hədlərin sayına. Və ya 2A1 üzərinə gəl. N minus 1-imiz olacaq. İndeksdən bir vahid az 13-də. Böl 2 vurulsun 14. Və yaxud da S15 bərabərdir. Birinci və 15-ci hədlərin cəminin yarısını vururuq hədlərin sayına. S15-i 2A1-də ifadə eləsək, 2A1 üzərinə gəlinsin, bir vahid az, 14-də böl, 2 vurulsun, 15. Əgər indeksi tək olan üçün ifadə eləsək, indeksin üzərinə 1 gəlirik, olur 16. Dəqiqə düzəldək bunu. Oldu 16, böldü 2-yə, A8 vurulsun, 15 yazacaq. Tutaq ki, birinci əddi 5-dir. Sizlə fərqi 3-dür. İlk 10 əddin cəmi nədir? S10-u bu dəfə 2A1-də yazacaq. Çünki bir birinci əddi bilirik. Bir də sizlə fərqini bilirik. 2A1 üzərinə gəl. 9-də böl 2 vurulsun 10. Bu bərabərdir. 2 vur 5 üzərinə gəl. 9 vur 3. 2 ilə 10 deyil ixtisar aparıram burada. Bir də vurulsun 5. 10-la 27. 37. 37-ni də 5-ə vuraq, bu da eləyir 185 və yaxud da 2-di, 6-di, sonra 10-du, 14-du və s. Belə bir ardıcıllıq verilib. Bizdən soruşulur, ilk 20 əddinin cəmini tapın. Birinci əddi 2-di, ikinci əddi 6-di, silsilə fərqi A2 çıxa 1, yəni 4-dü. S20-ni 2A1 üzərinə gəl 19-də, böl 2 vurulsun, 20 düsturu ilə hesablayacaq ki, 2A1-imiz A1-in yerinə 2 yazsam,
Baxın, 2-ni vurduq 2-yə, 4, üzərinə gəl. 19-u vurdum 4-ə, 76. Bu 2 ilə də 20-ni ixtisar apardım, 10. Mütərzənin içi 80, ona da vururuq 800-dür. Və yaxud da 1-ci əddi 8, 20-ci əddi 18 olan ardıcılığın ədədi silsilənin ilk 20 əddinin cəmini tapın. S20-ni A1 üzərinə gəl. A20 böl 2 vur 20 düsturu ilə hesablayacaq ki, 2 ilə 20 ixtisar gedir 10. A1 ilə A20-miz 8 üzərinə gəl 18 vur 10. Bu da bərabərdir. 26-nı ona vururuq. 260-dır. Bütün ardıcılıqlar üçün belə bir düsturumuz var. A-in bərabərdir. Əsən çıxılsın, əsən çıx bir. Yəni, bu bütün ardıcılıqlarda keçərdədir. İstər adi ardıcılıqlar olsun, ədədi sisli olsun, həndəsi sisli olsun. N-ci əddi bərabərdir. İlk N əddinin cəmindən çıxırıq. İlk N yunus bir həddinin cəmi. Tutaq ki, A9 bərabərdir. S9-dan S8-in çıxsam, A9 alınacaq. Bir diqqətli olun, S9 nə deməkdir? Birdən 9-a qədər olan hədlərin cəmi. Bəs S8 nə deməkdir? Birdən 8-ə qədər olan hədlərin cəmi. 9-a qədər olanlardan 8-ə qədər atsam, geriyə qalacaq 9-un cəmi. Və yaxud da ki, bir kiçiyi yazıram ki, tez başa gəlsin. A4, S4 çıxılsın, S3-dür. Düzdür mü? Baxın, S4 nə deməkdir? Yəni, A1, A2, A3, A4-ün cəmi. İlk 4 həddinin cəmi. Bəs S3 nə deməkdir? A1, A2, A3 deməkdir. Sizcə, bunları çıxanda 3 dənə həddik edəndə geriyə nə qaldı? Elə 4-cü əd. Bəs onda bu cür necə yazarıq? S9-dan S7-sin çıxanda hansı hədd qalar? 7-dən sonra gələn 8-ci, bir də 9-cu hədd qalar. Bəs S10-dan S, tutaq ki, 8-in çıxsam nə qalar? 8-dən sonra gələn 9-cu, bir də 10-cu hədd. Bəs S15-dən S10-un çıxanda nə qalar? Qalar 11-ci hədd, 12-ci hədd, 13-cü, 14-cü, bir də 15-ci hədd qalacaqdır. Misal üçün, bizə verilib ki, SN bərabərdir. N vurulsun, N minus 1 ardıcılığı ilə verilən. Tutaq ki, A-in ardıcılıqda ilk nəddinin cəmi bu cür verilibdir. Tutaq ki, A7 nəyə bərabərdir? A7-ni tapmaq üçün mən tapmalıyam S7-ni, S6-ni və onları çıxmalıyam. S7 nəyə bərabərdir? 7 vurulsun, 7-dən 1-in çıxıram, 6. Bu da bərabərdir, 42. S6 bərabərdir, 6 vurulsun, 6-dan 1-in çıxıram, 5. Bu da bərabərdir, 30. Yəni, 42 çıx, 30. Bu da bərabərdir, 12-dir. Və yaxud da ardıcılığın ilk N əddinin cəmi N vurulsun, 2N plus 1 düsturu ilə verilibsə, bəs onun tutaq ki, 5-ci əddi nəyin bərabərdir? S5 çıxılsın, S4. İlk öncə S5-i tapıram. N-in yerindən 5 yazsam, 5 vurulsun, 2 vur 5 üzərinə gəl 1. Mütərzə 11-dir, 11-i 5-ə 55-dir. S4-ü araşdırıram, 4 vurulsun, 2 vur 4 üzərinə gəl 1. Bu da bərabərdir, 4 vur 9, 36-dır. 55-dən 36-sını çıxıram. Bu da bərabərdir, 19. Demək, 5-ci həddi 19-a bərabərdir. Buna bir dəfə də baxa bilərsiniz, videonu saxlayın. Geri çevirin, bir dəfə də baxın bu hissəsinə. Çünki demək olar, buraxılış, qəbul, düşür belə bir tipli suallar. Sizə belə bir ardıcılıq verilsə, A-in bərabərdir, N minus 4 tutaq ki, bölünsün N ardıcılığının neçə həddi tutaq ki, tamdır. Biz bilirik ki, N-lər ilk öncə natural ədəd olmalıdır, düzdür mü? Gəlin, bunları ayrı-ayrı kəsirlərdə yazaq. A-n bərabərdir. N-i N-ə bölürəm 1. Çıxılsın 4 böləm. N neçə olsa bu hədlər olacaq natural? 4-ün bölənləri. 4-ün bölənləri 1-dir. 4-ün müsbət bölənləri hətta 2-dir. Biri də 4-dir. Yəni, buradakı tam ədəd ola bilər. Bizə deyək, N-in hansı?
Hətta enin hansı natural qiyməti deməsə belə, yəni tam sözü sizi çaşdırmasın da, tam da müsbətləri və mənfiləri götürürük, düzdür? Amma o söz sizi çaşdırmasın, çünki indekslər mənfi ola bilməz. Ancaq müsbət olanlar, yəni natural olanları seçməliyirsiniz. Və yaxud da ki, ayın bərabərdir. 3N minus 24 bölünsün. N ardıcılığı ilə ardıcılığının neçə həddi tam ədəddir. Yenə vurğuluyuram, N-lər naturaldır. Ayrı-ayrı kəsirlər də yazırıq. 3N-i N-ə bölürəm. 3, çıx 24 bölən. N 24-ün bölənləri 1-dir, 2-dir, 3-dir, 4-dir, 6-dir, 8-dir. 12-dir və 24 olsa bu hədlər, həmin bu hədlər onda tam ədəd olacaqdır. Tutaq ki, bizə bir neçə ardıcılıq verirlər. Baxın, bu cür. Deyilər, bunlardan hansı ədədi sizlərdir? Necə tez seçmə eləyə bilək? Bax, ədədi sizlərlərin göstərişindən olmazları da bilsəz. Hansılar ədədi sizlərdir? Onu tapasız. Seyf ucuları deyim. N kvadratı, N kubu, N üstü dörtlər, N-in qüvvətləri ədədi sizlərdə ola bilməz. Yəni, iş yoxdur ədədi sizlərdə. N-in hər hansısa bir qüvvətləri. N məxrəşdə ola bilməz. N-in kubu ola bilməz, kvadratı ola bilməz. N ədədin qüvvətində ola bilməz, yəni üstü funksiya formasında ola bilməz. Geri qaldı bu. İndi bunu necə yadda saxlayırsınız? Xətti funksiya biz sizdən keçəcəyik. Xətti funksiyaya oxşar formada. Xətti funksiya biz sizə deyəcəyik. Y bərabər kx plus b funksiyası, xətti funksiyası. Buna oxşar olanlar. Yəni, tutaq ki, ayın bərabərdir. Lab primitiv deyim sizə. Bir dənə n-in dərəcəsi 1 olmalıdır. N sürətdə olmalıdır. Məxrəcdə dəyişən, yəni n olmamalıdır. Misal üçün, 2n minus 5. Ayın bərabərdir. 4 çıxılsın ki, böl 6, vur 7, fərqi yoxdur. Və yaxud da ki, ayın bərabərdir. 8n plus 5. Ayın bərabərdir. 2n minus 4. Ayın bərabərdir. 6 minus 3n bölünsün, tutaq ki, 2. Bunlar ədədi sislənin göstəriciləridir. Sonra biz sizlən həndə sisləyə də ipucuları deyəcək ki, onu necə araşdırasınız. Və yəni ki, ədədi sislə haqqında məlumatınız oldu ki, hansı formalı ardıcılıqlar ədədi sislənin göstəricisidir. Amma tutaq ki, o cürdə haradasa ilişdiniz, müəyyən eləyə bilmədiniz. Onda sizin, belə deyək, hansı ağınıza daha yaxındırsa silsilənin hədlərini tapırsınız, A1-i, A2-ni, A3-ü tapırsınız. Əgər ki, hədlər arasındakı A2-dən A1-i çıxanda fərq bir-birinə bərabərdirsə, A3 çıx A2. Baxın, A2-dən A1-i çıxanda, A3-dən A2-sini çıxanda bir-birinə bərabərdirsə, bu ardıcılıq ədədi silsilədir. Belə bir misala baxırıq. Baxın, bu ədədi silsilə deyil. Nə ədədi sizlədir, nə həndə sizlədir. Adi ardıcılıqdır. Bizdən soruşdur, bu ardıcılığın 9-cu həddini tapın. Ümumiyyətcə, 9-cu hədd nə deməkdir? Yəni, x9. Bəs x9 nə deməkdir? Burada n-in yerinə 9 yazmışıq, düzdür mü? Yəni, harada n var? Yerdə 9 yaz. 3 bölünsün, mənfi 1 üstü 9. Məxrəc edir, mənfi 1. Çünki tək üstü qüvvətdir, mənfi qalır. 3-ü bölürük mənfi 1-ə, cavab. Mənfi 3. Və yaxud da belə bir ardıcılıq olar. 5-ci həddini tapın. Dedik, 5-ci hədd nə deməkdir? A5. A5 deyəndə burada x də deyə, x5 yazaq. x5 bərabərdir. Harada n var, yerinə 5 yazırıq. Bölünsün 5, o da bərabərdir. Mənfi 5-də 1-dir. Bu sualı yenə qəbulun suallarından biridir. Ədədi sislədir. A50-nin A20 olan nisbəti mənfi 1 olarsa, 0-a bərabər olan həddinin nömrəsini tapın. Gəlin çarpaz vuraq. A50 bərabərdir. Mənfi A20-dir. Sağdakını sola keçirsən. A50. Üzərinə gəl A20. Bərabərdir 0. Fikirləşim, 2 həddir. İndeksləri cəmin toplasam 2-yə bölünürmü? 2 bölünür. 70, 70-i də 2-yə böləndə o 35. 2A35-imiz 0-dırsa, deməli, 35-ci həddi 0-a bərabərdir. Və yaxud da bu formada olar, tutaq ki, A70 bölünsün A30 bərabərdir, mənfi 1-dir.
sıfıra bərabər olan həddinin nömrəsini tapın, ədədi silsilədən. Yenə tənasüb kimi vursaq, A70 əgər mənfi A30-dursa, mənfi A30 sol tərəfə keçirək. A70 üzərinə gəl A30 bərabərdir 0. İndeksler cəmi bölünür mü sayı etibariyle 2'ye? Bölünür, çünkü 100 elir, 100'de 2'ye böldü 50. Yerine 2A50 bərabərdir 0 yazsam, deməli 50-ci həddi 0'a bərabərdir. Belə bir suala baxırıq. Böyük bucağı kiçik bucağından 5 dəfə böyük olan 3 bucağın bucaqları ədədi silsilə təşkil edir. Biz bilirik ki, 3 bucağın daxili bucaqlarının cəmi 180 dərəcədir. Ədədi silsilədirsə, biri alfa 1'dir, biri alfa 2'dir, digəri alfa 3'dir. Alfa 1, alfa 2, alfa 3'ün cəmi 180 dərəcədirsə, sayı etibarilə 3 dənədir. İndeksler cəmi o 3'ə bölünür mü? Ki bölünür. 3 alfa 2, 6'ını böldüm 3'ə. Oldu ki, bərabərdir 180'dirsə, onda alfa 2'miz 60'dır. Yəni ikinci əddə 60'dır bu. Bizden soruşulur, 3 bucağın böyük bucağını tapın. Ha, böyük bucağı da, kiçik bucağından 5 dəfə böyükdür. Onu da bu cür yazırıq. Biri x'dir bucağın, digəri 5 dəfə böyükdür, 5x'dir. Yəni bu alfa 2'miz, bu 60'dır. Onu da alfa 1 ilə alfa 3'ün cəmi oldu 120. Alfa 1 üzərinə gəl, alfa 3 bərabər. 180'dən 60'ın çıxıram, 120. X üzərinə gəl, 5x. Bərabər 120-dirsə, 6x-imiz 120-dir. X də bərabərdir 20-yə. Kiçiyi 20 dərəcədir. Lap böyüyü 100 dərəcədir. Bir də sizə elə bir qısa qaydan deyim, yadınızda saxlayın. Əgər ki, ədədi silsilə verilibsə, üç bucağın daxili bucaqları üçün ədədi silsilə təşkil edir. Bilin ki, biri 100% 60-dır və ortadakı da biri o 60'dan kiçik olacaq bucağın. Biri o 60'dan böyük olacaqdır. Ədədi silsilə təşkil edirsə 3 bucağın bucaqları. Onda biri 100% 60 dərəcədir. Digəri 60'dan biri kiçikdir. Digəri 60'dan böyükdür. Amma biri 100% 60'dır. Əgər ki sizə deyilsə bu 3 bucaq növünə görə düz bucaqlı 3 bucaqdır. Yenə hədləri ədədi silsilə təşkil edir. Biri dedi ki, 100% 60'dır, o növündən asılı olmayaraq, nə olur olsun. O düz bucaqlı 3 bucağın da bir bucağı 90'dır, onda geriyə qaldı, digər də avtomatik 30. Yəni bunu elə şifayı da tapa bilərsiniz. Belə bir misal tipinə baxırıq. Ardıcılığın ilk 3 həddinin cəmini tapın. 3 hədd deyəndə nə nəzərdə tutulur? A1, A2 və A3. Və diqqət etirin. Bəzən olur ki, bunu işləyəndə qarışdırırlar uşaqlar. Bu ardıcılığın ilk 3 həddinin cəmi ədədi silsilənin S3-ü demək deyil. Düzdür, bu da S3-dür. Amma ədədi silsilən bəzən olur, götürüb düsturunu tətbiq edirlər. Bu adi ardıcılıqdır. Yəni, nə zaman ədədi silsilənin düsturlarını tətbiq eləmək lazımdır? Mütləq vurgulanmalıdır orada ədədi silsilə. Və ya həndəsi silsilə deyilməlidir ki, biz orada həndəsi silsilənin düsturlarını tətbiq edək. Yox, əgər o söz deyilməyibsə, ədədi silsilə sözü və yaxud da həndəsi silsilə sözü deyilməyibsə, adi ardıcıllıqdır. Bizdən çox olsa hədlərini soruşar ki, bu cür. N-in yerinə 1 yazıram. 1 çıx 1, böl 2 vur 1, 0. N-in yerinə 2 yazsam, A2-ni tapıram. Böl 2 vur 2, bərabərdir, mənfi 4-də 1. N-in yerinə 3 yazıram. 1 çıx 3, bölünsün 2 vur 3. Bərabərdir. Mənfi 6'da 2, yəni mənfi 3'də 1. Bizdən də soruşulan A1'in, A2'nin, A3'ün cəmidir. Yəni 0, çıx 4'də 1, çıx 3'də 1. Bu da bərabərdir. Mənfi 12'də 7. Yəni Y variantı. Və belə bir rekurent düsturla verilən ardıcılıq verilib də ki, bu rekurent düsturla verilməsidir. Bizdən soruşulur ilk 3 həddinin cəmini tapın. A1 nağdı bizə verilibdir, 3-dür. A2-ni tapmaq üçün, baxın, N-in yerinə 1 yazmalıyam ki, bu olsun A2. A2 bərabərdir. Burada da N-in yerinə 1 yazıram. 3A1 çıxılsın 5, yəni
3 vurulsun, 3 çıxılsın 5. 9'dan 5'in çıxıram 4'dür. N'in yerine 2 yazıram ki A3'ü tapım. Onda burada da N'in yerine 2 yazıram. Olur 3A2 çıxılsın 5. Bu da bərabərdir. 3 vurulsun, 4 çıxılsın 5. 12'dan 5'in çıxdıq 7'dir. Bizden de soruşulur ilk 3 ədinin cəmini tapın. Bu da bərabərdir. 3 üzərinə gəl 4, üzərinə gəl 7. Bu da 14'dür. Belə bir misala baxırıq. İlk n ədinin cəmi bu ardıcıllığın, bu cür verilən ardıcıllığın 5-ci ədini tapın. Yəni A5-i. A5-i tapmaq üçün S5-dən S4-ü çıxmalıyıq. SN düsturumuz ki vardı AN ilə bağlı. AN bərabər SN çıxılsın. SN minus 1. Birinci tapmalıyıq S5-i. Sonra S4-ü. Alınan cavabları çıxmalıyıq. İlk öncə N-in yerinə 5 yazıram. Olur. 2 üstü. Baxın, N-in yerinə 5 yazanda 5-dən 1-in çıxdım. 4. Üzərinə gəl 1. Yəni 17. Sonra N-in yerinə 4 yazıram. 4-dən 1-in çıxdım 3. 2-nin kubu. Üzərinə gəl 1. Bu da bərabərdir 9. 17-dən 9-un çıxırıq. Bu da bərabərdir 8. Cavab Y variantı. Belə bir misal tipinə baxırıq ki, bu da oxşardır əvvəlki işlədiyimiz misala. Amma fərqli hissəsi də vardı. Baxın, ardıcılığın ilk həddinin cəmi, yəni SN, 3 üstə N-1 1'dir. Bu ardıcılığın 162'ye beraber olan həddinin nömrəsini tapın. Həddi deyəndə yəni AN 162'dir. N-i araşdıracaq. Biz dedik ki, AN nəyə bərabərdir? SN çıxılsın, SN-1. Misal üçün, S5 deyəndə nə etməliyik? N-in yerinə 5 yazırıq. S7 deyəndə N-in yerinə 7 yazırıq. Bəs SN-1 deyəndə, SN-1 deyəndə bu N-in yerinə N-1 yazırıq. Bir də çıxılsın bir. Getir burada yerinə yazacağım. AN-in yerinə 162 bərabərdir. SN-in yerinə bu ifadəni yazıram. Yəni 3 üstə N çıx 1. Çıx, mötərzədə yazıram ki, qarşıdakıya çıxmaya məli təsir eləyəcək. SN-1-in yerinə də 3 üstə N-1 çıx 1 yazıram. 162 bərabərdir. 3 üstə N çıx 1. Çıxılsın, qarşıda çıxma əməli var. Bir də üzərinə gəl 1. Birlər burada islah olunur. Bu ikisində 3 üstə N-i çıxarıram mötərzə xaricinə. 162 bərabərdir. 3 üstə N vurulsun. 1 çıxılsın. 3 üstü mənfi 1. 3 üstü mənfi 1. Yəni 3-də 1 deməkdir. 162 bərabərdir. 3 üstə N vurulsun. 1-dən 3-də 1-in çıxar. Yəni 3-də 2. Onda olur. 3-də 2 vurulsun. 3 üstə N bərabər 162-dirsə, yəni 3 üstə N bərabərdir. 162-ni tərsinə 2-də 3-ə vururuq. 3 üstə N bərabərdir. 81 vur 3. Yəni 3 üstü 4 vur 3. 3 üstə N bərabərdir. 3 üstü 5-dirsə, N də bərabərdir 5-ə. Deməli, 5-ci həddinin nömrəsi 162-yə bərabərdir. Diqqət etirsəz bu misal tipinə. Bu misal tipi fərqli formalarda təqdim olunubdur müxtəlif illərdə. Misal üçün birində deyilir, ən kiçik həddini tapın, digərində düşüb ən kiçik həddinin nömrəsini tapın. Necə müəyyən eləyəsiniz ki, ən kiçik həddi nədir? Baxın, sizə bir ipucu deyim, bu yanaşma ilə daha tez dərk edib, daha tez taparsınız. Baxın, bu mötərzənin içindəki 5-10-8 ki var, bu hansı iki tam ədəd arasında yerləşir? 5-6. Sizə məsləhətim. Bir, A5-i tapın, bir də 6-nı tapın. Sonra müqayisə edin, sizdən kiçiyi soruşursa, onlardan kiçiyini götürün. Bu da oldu sizin misalınızın 50. N-in yerinə 5 yazsaz, 19 üzərinə gəl, 5-10-8 çıx, 5-in kvadratı, yəni 19 üzərinə gəl, 0-10-8-in kvadratı 0-64, bu da elədir, 19-64. Bir dəfə də 6-nı tapanda, 19 üzərinə gəl, 5-10-8 çıx, 6-nın kvadratı, yəni 19 üzərinə gəl, 0-4, 19-4. Sizdən kiçik həddini soruşur, 19-4-dür. Belə bir misal da yenə imtihanımızın sualıdır. Ədədi silsilənin 2-ci və 19-cu ədlərinin cəmi 10-dur. Yəni, A2 üzərinə gəl A19, bərabərdə 10.
Sizlərin ilk 20 ədədinin cəmini tapın. Yəni S20-ni araşdırın. S20 A1 üzərinə gəl A20. Böl 2 vur 20 deməkdir. Amma yadınıza düşürsə biz belə bir qayda dedik. N üzərinə gəlim. Əgər tutaq ki K üzərinə gəl L-dirsə, onda A-n üzərinə gəl A-m bərabərdir. AK üzərinə gəl AL. Yəni indeksləri cəmi bir-birinə bərabər olan hədlərin də cəmi bir-birinə bərabərdir. 1 ilə 20-nin cəmi 21-dirsə, 2 ilə 19-un da cəmi 21-dir. Yəni yuxarıdakı cəmin yerinə biz A2 üzərinə gəl A19 yaza bilərik. Böl 2 vur 20. Yəni 10 böl 2 vur 20. Cavab 100-dür. C variantı. O hissəni bir də vurğulayaq ki, fərqli formada yadınızda saxlayın. Misal üçün, S17-ni biz 1 yaza bilərik. A1 üzərinə gəlinsin. A17 böl 2 vur 17. Yaza bilərik. A2 üzərinə gəl. A16 böl 2 vur 17. Baxın, indeksləri cəmi istənilən halda 18 olur. Və yaxud da ki, A4 üzərinə gəl. A14 böl 2 vurulsun. 17. Və yaxud da ki, A5 üzərinə gəlinsin. 18 olmalıdır indeksləri cəmi. A3 böl 2 vurulsun. 17. Ədədi silsilə haqqında bu qədər deyil. Biz növbəti videoda həndəsi silsilə haqqında. Üçüncü videomuzda isə ədədi həndəsi silsilənin müxtəlif çətin tipli tapşırıqları haqqında danışacağıq. Hələlik bugünə bu qədər. Gələn videoda görüşərik. Sağ olun.